sistem olaraq bir siyasi sistem var. Siyasi sistem bir sistemdir, məsəl cəmiyyət bir sistemdir, bütün özünü tənzimləyən sistemdir, fəlsəfədə isə həmişə belədir. Yəni onun üçün də hər bir fərdin, hər bir insanın cəmiyyətdəki funksionallığını, öz borcunu yerinə yetirməsi lazımdır. Amma o da sizə bilmirsən, sən get saxta bülleteni atma, sən də saxta bülleteni atmayan işdən çıxartma. Əlbəttə ki, hər bir adamın da fərdi ləyaqətini göstərməlidir. Ola biz yekunlaşdıraq yavaş-yavaş. Təşəkkür edirik. Kəramət təşəkkür edirik.